Danışaq, yok, danışaq. Söz nəyə görə? Yəni sosial şəbəkədə oturanlar ki, yoxdur. Qışqırıqla, emosiyayla diqqəti cəlb edeyim ki, sanki bu vətənə də bundan artıq ürəyi yanan yoxdur. Halbuki mən eynən, bəli də eynən. Bax mən onları oynayıram. Onlara xidmət, siz kimə xidmət? Mən xalqa xidməti, xalqa oynayıram. Sosial şəbəkə nə qədər üzvü var? 700 min, 1 milyondan çoxdur Facebook, Twitter. Görə... Baxın bə ay Facebook izləyicilər, ay TikTok izləyicilər, üzr istəyirəm. Bəli, deyirsiniz oynayırsınız, qoyun o tam oynayasın. Bir də səs verin. Bu korrupsiyonerlər partiyasına səs vermir. Mən oynayıram, siz oynayın. Rəhbərliyə. Qışqırmaq deyil, bu emosiyadır. Baxın, sizə biziz təsir eləmir. Siz oturmuşsunuz, mən qışqırıram, bu mənim emosiyamdır. Baxın, bu mənim vətənə ürəyimin yanmağıdır. Mən durub deyənlərəm ki, 4 milyon pul oğurlar. 4 milyon nə demək istəyirsiniz xan? Bunu siz sakit deyə bilərsiniz. 4 milyon puldur da indi 200 manat oğluna satıb. Bunu mən belə emosiyasız deyə bilmərəm. Kim deyirsə buyursun gəlir. Baxın, kimdə hakimiyyətim mənbə? Xalq. Mən xalqı oynamayım, kim oynayım? Əli Əhmədova, Tayyip Budaq, onu siz oynamalısınız. Siz olan xoşuna gəlmişsiniz. Mən xalqı oynamalıyam. Bax, Əliyə, Vəliyə, Pilvəliyə, Şəmkirdə pulu yiyilənə, biləsi varda pulu yiyilənə, Qarabağda. Siz aparırsınız. Yətər olur ki, bu adamlar gəlir, hamısı bunlar biz bilmirdik. Ya da biz bilmirdikse istifa verin, bilənlər gəlsin. Yaxşı. Gəlin görün necə təyin edirik. Gəlin görün necə biz izra başlığa veririk. Qızıl kimi, o deyirik, tərtəmiz uşaqlar verərik. Yoxsa tamada, kababçı, afisant, konduktor. Şeyler olmaz. Alim Paşa değil. Hüseyin Bala Miralemov'du. Hüseyin Bala Miralemov'un statüsü sizden çoktu. O profesörüydü. Bey, ben size kayış edirəm. O sizden onu gördüğü de ahlakını. Elə profesörlerden sonra biz de təhsilcilere kurban olarak. Dert edemezsin ki, yani bir profesör görürsen bütün profesörü itham edilsin. Diye eləmirəm. Ya bu xətarayın teşkilatı yüzüdür. Necə bir 400 minli xətay rayonuna sədr qoymuşsun adamı. Tərbiyəsindir. Mən bir adamı gəlib partiyada hələ vəzifə yox, aktiv üzvlüyə təyin edəndə və yaxud aktiv fazaya keçirəndə bir danışıram, otururam, söhbət edirəm, xarakterini analiz edirəm. Bunlar elə filankəsin da Fazıl Məmmədovun qohumu deyə oturub orada, adamı deyə oturub orada. Düzdür, biz illərdir deyirik bunu. Yəni bu məsələdə bu qarpuz deyil, göndərmə, bu yaxşı çıxar, qala pis çıxar, qalmaz. Belə şeylər olmur. Yeni Azərbaycan partiyası necə ki, məsələn qələbənin sahiblənilər ki, bizim iqtidar dönəmində olub, düzdür, azdan çoxdan AK partiyadan daha çox haqları var. Çünki iqtidardadılar. Düzdür, məsəl üçün, siyasi anlamda gedir. Elədir, bunun cavabını verməlidir. Necə qardaş, sən, qardaş, nə bu, Ağsaqqallar Şurası yaratmıblar, nə yaradıblar, Veteranlar Şurası mı, üzvü, kameraların qabağında və İlman Nəsirov da ona bəraət qazandı. Deyir ki, video görüntüləri çıxmaq o demək deyir ki, onu eləyib.